İndi tərəzi bürcünün ən güclü enerjisini oyadırıq. Bu kodlama tərəzi bürcləri üçün xüsusi hazırlanıb. Mənim həyatım gözlənilməz, gözəl fürsətlərlə zənginləşir. Şans mənim üçün doğru zamanda doğru qapının açılmasıdır və bu qapılar mənim üçün açılır. Mən hər gün həyatımda yeni bir uğurlu təsadüfün şahidi oluram. Mənim üçün doğru insanlar, doğru imkanlar və doğru zaman bir araya gəlir. Həyat mənim üçün gözəl sürprizlər hazırlayır. Mən olduğum yerdə belə uğurlu imkanları özümə çəkirəm. Mənim qarşıma çıxan fürsətləri tanımaq və dəyərləndirmək qabiliyyətim güclənir. Mənim həyatımda şans getdikcə daha təbii və davamlı bir enerjiyə çevrilir. Mən hər addımımda özüm üçün yeni imkanlar yaradıram. Mənim yolum uğurlu qarşılaşmalar və gözəl nəticələrlə zənginləşir. Mən həyatın mənə gətirdiyi yaxşılıqları açıq ürəklə qəbul edirəm. Mənim üçün ən doğru seçimlər ən doğru zamanda qarşıma çıxır. Mənim enerjim uğurlu imkanlarla harmonik şəkildə uyğunlaşır. Mən getdiyim hər yerdə yeni ehtimallar görürəm. Mənim həyatımda şans ən gözəl formalarda özünü göstərir. Mən gözəl xəbərləri, xoş təsadüfləri və uğurlu nəticələri qəbul edirəm. Mənim hər yeni günüm mənə yeni bir imkan gətirir. Mən uğurlu başlanğıclar üçün doğru enerjidəyəm. Mənim həyatımda hər şey getdikcə daha əlverişli istiqamətdə inkişaf edir. Mən şansımı görür, ona güvənir və onunla birlikdə hərəkət edirəm. Mən bolluğun həyatımda rahatlıqla genişlənməsinə icazə verirəm. Mənim üçün pul yaratmaq, qazanmaq və qəbul etmək getdikcə daha asan olur. Mən dəyər yaratdıqca maddi qarşılığını böyük rahatlıqla qəbul edirəm. Mənim gəlirim yeni və gözəl yollarla artır. Mən bolluğu yalnız arzulamıram, onu həyatımda yaşayıram. Mən pul enerjisi ilə sağlam və rahat münasibət qururam. Mənim bacarıqlarım mənə yeni qazanc imkanları yaradır. Mənim üçün gəlir gətirən ideyalar asanlıqla yaranır. Mən zəhmətimin gözəl maddi nəticələrə çevrildiyini görürəm. Mən həyatımda artım, bərəkət və maddi rahatlıq yaradıram. Mən daha böyük gəlirləri qəbul etməyə hazıram. Mən bolluğun mənim üçün də mümkün və əlçatan olduğunu qəbul edirəm. Mənim pul qazanmaq qabiliyyətim hər gün daha da genişlənir. Mən doğru insanlarla, doğru layihələrlə və doğru imkanlarla qarşılaşıram. Mənim əməyim dəyərli, bacarıqlarım qiymətli və qazancım artandır. Mən həyatımda pulun rahatlıq, seçim və imkan yaratmasına icazə verirəm. Mən bolluğu öz həyatımın təbii bir hissəsi kimi qəbul edirəm. Mən qazandıqca böyüyür, böyüdükcə daha çox dəyər yaradıram. Mənim üçün yüksək gəlir və daxili rahatlıq birlikdə mümkündür. Mən maddi imkanlarımı şüurlu şəkildə artırıram. Mən hər gün bolluğu görmək və qəbul etmək üçün daha açıq oluram. Mənim həyatımda pul axını sağlam və davamlı şəkildə genişlənir. Mən öz əməyimə layiq qiymət verirəm və qarşılığını rahatlıqla qəbul edirəm. Mənim qarşıma gəlirimi artıracaq gözəl imkanlar çıxır. Mən bolluğun müxtəlif formalarda həyatımda görünməsinə hazıram. Mənim maddi həyatım hər ay daha güclü və sabit olur. Mən pul haqqında düşünərkən rahatlıq, güvən və imkan hiss edirəm. Mənim həyatımda gözlədiyimdən daha böyük bolluğa yer var. Mən öz potensialımı maddi nəticələrə çevirmək bacarığına sahibəm. Mən bolluğu seçirəm və bolluğa uyğun hərəkət edirəm. Mən sevginin ən gözəl və sağlam formasını yaşamağa hazıram. Mən sevildiyimi, seçildiyimi və dəyərləndirildiyimi hiss edirəm. Mənim həyatımda qarşılıqlı sevgi və hörmət getdikcə daha da dərinləşir. Mənim enerjim sevgi ilə harmonik şəkildə uyğunlaşır. Mən sevgi almağı da, sevgi verməyi də rahatlıqla qəbul edirəm. Mən həyatımda mənə uyğun insanlarla gözəl bağlar qururam. Mənim münasibətlərimdə anlayış, səmimiyyət və qarşılıqlılıq artır. Mən ürəyimə yaxşı gələn sevgi ilə qarşılaşıram. Sevginin həyatımı gözəlləşdirən gücünü qəbul edirəm. Mənim həyatım romantika, yaxınlıq və gözəl hisslərlə zənginləşir. Mən sağlam, yetkin və qarşılıqlı sevgiyə layiqəm. Mən sevildiyim zaman özümü rahatlıqla ifadə edirəm. Mənim üçün sevgi həm həyəcan, həm də daxili rahatlıq gətirir. Mən həyatımda sevgi ilə bağlı gözəl yeniliklərə açığam. Münasibətlərimdə özüm olaraq sevilirəm. Mənim həyatımda sevgi enerjisi getdikcə daha da güclənir. Mən münasibətimdə özüm olaraq sevilirəm. Mənim həyatımda sevgi enerjisi getdikcə daha da güclənir. Mən qarşılıqlı seçim, sədaqət və dərin bağlılıq yaşayıram. Mənim ürəyim sevginin gözəl imkanlarını qəbul etməyə açıqdır. Münasibətlərimdə həm yaxınlığı, həm də azadlığı gözəl şəkildə yaşayıram. Mənim sevgi həyatım mənə sevinc, ilham və rahatlıq gətirir. Mən olduğum halımla dəyərliyəm və bunu hər gün daha dərindən hiss edirəm. Mənim zərifliyim, ağlım və daxili gücüm birlikdə mənim üstünlüyümdür. Mənim zərifliyim, ağlım və daxili gücüm birlikdə mənim üstünlüyümdür. Mən öz enerjimlə olduğum mühitə gözəllik və harmoniya gətirirəm. Mən özümə olan inamımı hər gün daha da gücləndirirəm. Mən diqqət, hörmət və yüksək münasibət görməyə layiqəm. Mən özümü qiymətləndirdikcə həyatımda məni qiymətləndirən insanlar artır. Mən öz standartlarımı sevgi və özünə hörmətlə müəyyən edirəm. Mən öz həyatımın ən gözəl versiyasını yaratmağa qadirəm. Mənim varlığım dəyərlidir və enerjim güclüdür. Seçimlərim mənalıdır. Mən özümü ifadə etdikcə daha da parlayıram. Mən öz qadın enerjimi rahatlıq, zəriflik və güvənlə yaşayıram. Mən özümə verdiyim dəyəri həyatımda gördüyüm münasibətlərdə də hiss edirəm. Mən gözəl şeyləri qəbul etməyə, yaşamağa, paylaşmağa hazıram. Mən öz enerjimi yüksəldən seçimləri asanlıqla edirəm. Mən məqsədlərimə doğru inamla və zövqlə irəliləyirəm. Mənim ideyalarım dəyər yaradır və gözəl nəticələr gətirir. Mən istedadlarımı uğura çevirmək qabiliyyətinə sahibəm. Mənim üçün doğru karyera imkanları getdikcə daha aydın görünür. Mən gördüyüm işdən həm zövq, həm də yüksək nəticə əldə edirəm. Mənim uğurum həyatımın digər sahələrinə də bolluq gətirir. Mən böyük düşünməyə və böyük nəticələrə hazıram. Mən öz potensialımı tam şəkildə ifadə etdikcə həyatım genişlənir. Mənim qarşıma məni böyüdən və inkişaf etdirən imkanlar çıxır. Mən uğurumu rahatlıq, sevinc və bolluqla birlikdə yaşayıram. Mən öz məqsədlərim üçün ilhamla hərəkət edirəm. Mən başladığım işlərimi gözəl nəticələrlə tamamlayıram. Mənim yaradıcılığım mənə yeni imkanların qapısını açır. Mən həyatımın müxtəlif sahələrində eyni anda gözəl inkişaflar görürəm. Mənim üçün uğur həm daxili məmnunluq, həm də xarici nəticədir. Mən həyatımda gözəlliyi hər gün daha çox görürəm. Mənim ətrafımda gözəl insanlar, gözəl məkanlar və gözəl imkanlar artır. Mən həyatımı zövq, keyfiyyət və harmoniya ilə qururam. Mən özüm üçün gözəl həyat yaratmağa layiqəm. Mən özüm üçün gözəl həyat yaratmağa layiqəm. Mən həyatımda rahatlıq və bolluq üçün geniş yer açıram. Mən gündəlik həyatımın kiçik möcüzələrini görürəm. Mənim həyatım getdikcə daha rəngli, maraqlı və mənalı olur. Mən özümə yaxşı gələn təcrübələri seçirəm. Həyatımda sevinc və gözəlliyin çoxalmasına icazə verirəm. Rahatlığı, keyfiyyəti və bolluğu həyatımın təbii hissəsi kimi qəbul edirəm. Həyatımda sevgi, bolluq, şans və harmoniyanı birlikdə yaşayıram. Enerjim gözəl imkanlarla uyğunlaşır. Verdiyim dəyərin qarşılığını həyatın müxtəlif sahələrində alıram. Həyatımda hər şeyin mənim üçün daha gözəl istiqamətdə inkişaf etdiyinə inanıram. Mən özümə uyğun insanları, imkanları və təcrübələri həyatımda qəbul edirəm. Mən həm ürəyimi, həm ağlımı, həm də intuisiyamı həyatımın doğru istiqaməti üçün istifadə edirəm. Öz həyatımın gözəlliyini yaratmaq üçün lazım olan gücə sahibəm. Mən hər yeni mərhələdə daha çox sevgi, daha çox bolluq və daha çox şans qəbul edirəm. Mənim üçün gözəl həyat yalnız arzu deyil, mənim seçdiyim və yaratdığım reallıqdır. Mən tərəzinin ən yüksək enerjisindəyəm, sevilirəm, bolluq içindəyəm, şans mənimlədir və həyatım gözəl imkanlarla hər gün daha da genişlənir. Mənim həyatım gözlənilməz, gözəl fürsətlərlə zənginləşir. Şans mənim üçün doğru zamanda doğru qapının açılmasıdır və bu qapılar mənim üçün açılır. Mən hər gün həyatımda yeni bir uğurlu təsadüfün şahidi oluram. Mənim üçün doğru insanlar, doğru imkanlar və doğru zaman bir araya gəlir. Həyat mənim üçün gözəl sürprizlər hazırlayır. Mən olduğum yerdə belə uğurlu imkanları özümə çəkirəm. Mənim qarşıma çıxan fürsətləri tanımaq və dəyərləndirmək qabiliyyətim güclənir. Mənim həyatımda şans getdikcə daha təbii və davamlı bir enerjiyə çevrilir. Mən hər addımımda özüm üçün yeni imkanlar yaradıram. Mənim yolum uğurlu qarşılaşmalar və gözəl nəticələrlə zənginləşir. Mən həyatın mənə gətirdiyi yaxşılıqları açıq ürəklə qəbul edirəm. Mənim üçün ən doğru seçimlər ən doğru zamanda qarşıma çıxır. Mənim enerjim uğurlu imkanlarla harmonik şəkildə uyğunlaşır. Mən getdiyim hər yerdə yeni ehtimallar görürəm. Mənim həyatımda şans ən gözəl formalarda özünü göstərir. Mən gözəl xəbərləri, xoş təsadüfləri və uğurlu nəticələri qəbul edirəm. Mənim hər yeni günüm mənə yeni bir imkan gətirir. Mən uğurlu başlanğıclar üçün doğru enerjidəyəm. Mənim həyatımda hər şey getdikcə daha əlverişli istiqamətdə inkişaf edir. Mən şansımı görür, ona güvənir və onunla birlikdə hərəkət edirəm. Mən bolluğun həyatımda rahatlıqla genişlənməsinə icazə verirəm. Mənim üçün pul yaratmaq, qazanmaq və qəbul etmək getdikcə daha asan olur. Mən dəyər yaratdıqca maddi qarşılığını böyük rahatlıqla qəbul edirəm. Mənim gəlirim yeni və gözəl yollarla artır. Mən bolluğu yalnız arzulamıram, onu həyatımda yaşayıram. Mən pul enerjisi ilə sağlam və rahat münasibət qururam. Mənim bacarıqlarım mənə yeni qazanc imkanları yaradır. Mənim üçün gəlir gətirən ideyalar asanlıqla yaranır. Mən zəhmətimin gözəl maddi nəticələrə çevrildiyini görürəm. Mən həyatımda artım, bərəkət və maddi rahatlıq yaradıram. Mən daha böyük gəlirləri qəbul etməyə hazıram. Mən bolluğun mənim üçün də mümkün və əlçatan olduğunu qəbul edirəm. Mənim pul qazanmaq qabiliyyətim hər gün daha da genişlənir. Mən doğru insanlarla, doğru layihələrlə və doğru imkanlarla qarşılaşıram. Mənim əməyim dəyərli, bacarıqlarım qiymətli və qazancım artandır. Mən həyatımda pulun rahatlıq, seçim və imkan yaratmasına icazə verirəm. Mən bolluğu öz həyatımın təbii bir hissəsi kimi qəbul edirəm. Mən qazandıqca böyüyür, böyüdükcə daha çox dəyər yaradıram. Mənim üçün yüksək gəlir və daxili rahatlıq birlikdə mümkündür. Mən maddi imkanlarımı şüurlu şəkildə artırıram. Mən hər gün bolluğu görmək və qəbul etmək üçün daha açıq oluram. Mənim həyatımda pul axını sağlam və davamlı şəkildə genişlənir. Mən öz əməyimə layiq qiymət verirəm və qarşılığını rahatlıqla qəbul edirəm. Mənim qarşıma gəlirimi artıracaq gözəl imkanlar çıxır. Mən bolluğun müxtəlif formalarda həyatımda görünməsinə hazıram. Mənim maddi həyatım hər ay daha güclü və sabit olur. Mən pul haqqında düşünərkən rahatlıq, güvən və imkan hiss edirəm. Mənim həyatımda gözlədiyimdən daha böyük bolluğa yer var. Mən öz potensialımı maddi nəticələrə çevirmək bacarığına sahibəm. Mən bolluğu seçirəm və bolluğa uyğun hərəkət edirəm. Mən sevginin ən gözəl və sağlam formasını yaşamağa hazıram. Mən sevildiyimi, seçildiyimi və dəyərləndirildiyimi hiss edirəm. Mənim həyatımda qarşılıqlı sevgi və hörmət getdikcə daha da dərinləşir. Mənim enerjim sevgi ilə harmonik şəkildə uyğunlaşır. Mən sevgi almağı da, sevgi verməyi də rahatlıqla qəbul edirəm. Mən həyatımda mənə uyğun insanlarla gözəl bağlar qururam. Mənim münasibətlərimdə anlayış, səmimiyyət və qarşılıqlılıq artır. Mən ürəyimə yaxşı gələn sevgi ilə qarşılaşıram. Sevginin həyatımı gözəlləşdirən gücünü qəbul edirəm. Mənim həyatım romantika, yaxınlıq və gözəl hisslərlə zənginləşir. Mən sağlam, yetkin və qarşılıqlı sevgiyə layiqəm. Mən sevildiyim zaman özümü rahatlıqla ifadə edirəm. Mənim üçün sevgi həm həyəcan, həm də daxili rahatlıq gətirir. Mən həyatımda sevgi ilə bağlı gözəl yeniliklərə açığam. Münasibətlərimdə özüm olaraq sevilirəm. Mənim həyatımda sevgi enerjisi getdikcə daha da güclənir. Mən münasibətimdə özüm olaraq sevilirəm. Mənim həyatımda sevgi enerjisi getdikcə daha da güclənir. Mən qarşılıqlı seçim, sədaqət və dərin bağlılıq yaşayıram. Mənim ürəyim sevginin gözəl imkanlarını qəbul etməyə açıqdır. Münasibətlərimdə həm yaxınlığı, həm də azadlığı gözəl şəkildə yaşayıram. Mənim sevgi həyatım mənə sevinc, ilham və rahatlıq gətirir. Mən olduğum halımla dəyərliyəm və bunu hər gün daha dərindən hiss edirəm. Mənim zərifliyim, ağlım və daxili gücüm birlikdə mənim üstünlüyümdür. Mənim zərifliyim, ağlım və daxili gücüm birlikdə mənim üstünlüyümdür. Mən öz enerjimlə olduğum mühitə gözəllik və harmoniya gətirirəm. Mən özümə olan inamımı hər gün daha da gücləndirirəm. Mən diqqət, hörmət və yüksək münasibət görməyə layiqəm. Mən özümü qiymətləndirdikcə həyatımda məni qiymətləndirən insanlar artır. Mən öz standartlarımı sevgi və özünə hörmətlə müəyyən edirəm. Mən öz həyatımın ən gözəl versiyasını yaratmağa qadirəm. Mənim varlığım dəyərlidir və enerjim güclüdür. Seçimlərim mənalıdır. Mən özümü ifadə etdikcə daha da parlayıram. Mən öz qadın enerjimi rahatlıq, zəriflik və güvənlə yaşayıram. Mən özümə verdiyim dəyəri həyatımda gördüyüm münasibətlərdə də hiss edirəm. Mən gözəl şeyləri qəbul etməyə, yaşamağa, paylaşmağa hazıram. Mən öz enerjimi yüksəldən seçimləri asanlıqla edirəm. Mən məqsədlərimə doğru inamla və zövqlə irəliləyirəm. Mənim ideyalarım dəyər yaradır və gözəl nəticələr gətirir. Mən istedadlarımı uğura çevirmək qabiliyyətinə sahibəm. Mənim üçün doğru karyera imkanları getdikcə daha aydın görünür. Mən gördüyüm işdən həm zövq, həm də yüksək nəticə əldə edirəm. Mənim uğurum həyatımın digər sahələrinə də bolluq gətirir. Mən böyük düşünməyə və böyük nəticələrə hazıram. Mən öz potensialımı tam şəkildə ifadə etdikcə həyatım genişlənir. Mənim qarşıma məni böyüdən və inkişaf etdirən imkanlar çıxır. Mən uğurumu rahatlıq, sevinc və bolluqla birlikdə yaşayıram. Mən öz məqsədlərim üçün ilhamla hərəkət edirəm. Mən başladığım işlərimi gözəl nəticələrlə tamamlayıram. Mənim yaradıcılığım mənə yeni imkanların qapısını açır. Mən həyatımın müxtəlif sahələrində eyni anda gözəl inkişaflar görürəm. Mənim üçün uğur həm daxili məmnunluq, həm də xarici nəticədir. Mən həyatımda gözəlliyi hər gün daha çox görürəm. Mənim ətrafımda gözəl insanlar, gözəl məkanlar və gözəl imkanlar artır. Mən həyatımı zövq, keyfiyyət və harmoniya ilə qururam. Mən özüm üçün gözəl həyat yaratmağa layiqəm. Mən özüm üçün gözəl həyat yaratmağa layiqəm. Mən həyatımda rahatlıq və bolluq üçün geniş yer açıram. Mən gündəlik həyatımın kiçik möcüzələrini görürəm. Mənim həyatım getdikcə daha rəngli, maraqlı və mənalı olur. Mən özümə yaxşı gələn təcrübələri seçirəm. Həyatımda sevinc və gözəlliyin çoxalmasına icazə verirəm. Rahatlığı, keyfiyyəti və bolluğu həyatımın təbii hissəsi kimi qəbul edirəm. Həyatımda sevgi, bolluq, şans və harmoniyanı birlikdə yaşayıram. Enerjim gözəl imkanlarla uyğunlaşır. Verdiyim dəyərin qarşılığını həyatın müxtəlif sahələrində alıram. Həyatımda hər şeyin mənim üçün daha gözəl istiqamətdə inkişaf etdiyinə inanıram. Mən özümə uyğun insanları, imkanları və təcrübələri həyatımda qəbul edirəm. Mən həm ürəyimi, həm ağlımı, həm də intuisiyamı həyatımın doğru istiqaməti üçün istifadə edirəm. Öz həyatımın gözəlliyini yaratmaq üçün lazım olan gücə sahibəm. Mən hər yeni mərhələdə daha çox sevgi, daha çox bolluq və daha çox şans qəbul edirəm. Mənim üçün gözəl həyat yalnız arzu deyil, mənim seçdiyim və yaratdığım reallıqdır. Mən tərəzinin ən yüksək enerjisindəyəm, sevilirəm, bolluq içindəyəm, şans mənimlədir və həyatım gözəl imkanlarla hər gün daha da genişlənir.